inşallah Allah qaranlıqları hər birimizin başından tezliyinə rədd eləsin. Hər birimizin şad günləri bizə də qismət olsun. Bəlkə onda barmaqları ürəyim acılı çaldı. Belə qanızır edirik. Neçə-neçə gənclər bu musiqinin sədaları altında ailə həyatı qurub, öz xoşbəxtliyinə qovuşublar. Ruhumuzu titrədən bu bəstəni məhz o insanlara sevdirdi. Qızıl barmaqları, tükənməz nəfəsi ilə xariqələr yaradan Məşədi Məhəmmədin o üzünə boylanacaq. Məşədi Məhəmmədin ifa elədiyi vağzalını eşidəndə kövrəlməmək mümkün deyil. Qiyamət gününə qədər o vağzaldan gözəl vağzal olmayacaq. Həm bu ifada nailə var, həm bu ifada sevinc var, həm bu ifada böyük bir məktəb, böyük bir profesionallıq var. Həm ona görə ki, bunu Məşədi Məhəmməd ifa eləyib, həm də ona görə ki, bu ifada əziyyəti keçən böyük sənətkarlarımız var. Rafiq Babayev aranjumanı, Rafiq Babayevin əziyyəti var orada. Sonra isə bizim çox hörmətli professorumuz, Milli Konservatoriya rektoru Siyavuş Məlim Kəriminin əziyyəti var. Onlar olan yerdə bərabər ərsəyə gətirdiyi musiqi, yəni belə olmalıdır. Ata kimi Məşədi Məhəmməd hansı özəl xüsusiyyətlərə malik idi? Bilirsiniz, mənim yaşım çox az idi, 11 yaşım var idi, 12 yaşım mənim olmamışdı, 2 aydan sonra 12 yaşım olacaqdı, atam dünyasını dəyişəndə. O çox danışmazdı, o sözü üzə deyərdi, heç nədən çəkinmədən sözü deyərdi. Bu xüsusiyyətdən, deyəsən, biraz da məndə var. Bəli, mən deyəcəkdim. Gözəl xüsusiyyətdir, bilən üçün, anlayan üçün. Mənim atam bir sözü var deyə, deyirdi ki, deməyib pis olmaqdansa qoy deyim pis olun. Onsuz da belədir. Atanız haqqında araşdırma apararkən çox çətinlik çəkdi. Çünki internet portallarında heç bir məlumat yox idi. Hətta biz Wikipedia axtardı. Wikipedia belə tərtib olunmayıb. Sənətkara qarşı bu qədər biyanəliyin arxasında sizcə nə durur? Bilmirəm, siz müsahibəsinə baxmışsınız, yoxsa yox, o vaxtı Azərbaycan televiziyasında çəkilən Qara Ney filmi. Rejissoru Nazim Abbas, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Orada həyatda televiziyaya buraxılmamasından danışıb atan. Bəli. Ki, onu buraxmadılar televiziyaya. Həmin vaxtı səhv eləmirəmsə Dövlət kanalında musiqi baş redaksiyasının rəhbəri Eldar Mansur. Nadir Axundov. Nadir Axundov buraxmayıb. Qara Ney filmində elə deyib ki, sənin musiqi savadın yoxdur. Kaş ki, bugün də həmin o musiqi savadı olmayanları kənarlaşdırardılar efirdən. Bilirsiniz necə? Zərgədirin zərgər bilər. O elə bir sənətkar olub ki, onu soruşmaq lazımdır böyük-böyük sənətkarlardan. O vağzalını bəyənməyən musiqidən bir xəbər bir insandır. Düz deyə sənətkarlarımız çox olub. Ələkbər müəllimdən başlayıb, Şəmsi İmanov, Vəli Qədimov, Əşrəf Əşrəfzadə. Onlardan sonra isə Məşədi Məhəmməd, Hakim, Abdullayev, Rəhmətli Zahid. Mənim üçün sonuncu klarnet ifaçılarından sənətkar Sabrabadlı Zahid olub. Onlardan sonra Azərbaycanda sənətkar deyilən bir klarnet ifaçısı yoxdur. İçində mən olmaq şərti ilə. O məqamda olan klarnet ifaçısı daha yoxdur. Şey klarnetin səsi, seyirli səs də bütün qamışdan, əsas qamışdı bu səsi çıxardan ki, bu da 100 dənə qamışdan biri çalar ya çalmaz. Hələ çalan qamışın üstündə mən özüm saatlarla işləyirəm. O səsi tapmağın ötəri. Çox çətindir, çox belə o əziyyət tələb edir. Zərgərlikdən də çətin bir işdir. Bir dənə qamış üstündə uşaq kimi
körpə uşaq kimi əsirəmişim. Hərdən elə hala gətirir ki, məni bu qəmi şey çalmaq istəyir. Atam haqqında məlumatlar çox azdır. Hətta 92-ci ilə qədər ancaq toylarda ifa eləyib, konsertlərdə də ifa eləyib, İslam Rızayevin ansamblində çalışıb atam. Amma ki, o ki, Rafiq Babayev Siyavuş Kərimi ilə bərabər 4-5 mahnı yazdırdı. Və 5 ifa onu böyük bir zirvələrə qaldırdı. Azərbaycanda Məşədi Məhəmməd kimi tanındı. Ondan öncə atamı Kombinat Mamet kimi tanıyırdılar. Bu da ki, yaşadığımız yerin adı Kombinatdır. Adı ilə bağlıydı. Yaşadığınız yerin ərazinin adı ilə. Mən orada doğulmuşam, hal-hazırda qardaşım bir orada yaşayır. Hacı Zeynalabdin Tağıyevin tikdirdiyi toxuculuq kombinatının və fəhlələr üçün tikdirdiyi orada evlər var, həyət evləri. Biz orada yaşamışıq. Hər kəs atamı Kombinat Mamet kimi tanıyırdı. Xalq artisti, Milli Konservatoriyanın rektoru Səyavuş Kərimi də Məşədi Məhəmməd haqqında öz xatirələrini bölüşüb izləyək. Məşədi Məhəmmədlə mənim tanışlığım uzaq 80-ci illərə gedir, çıxır. Mən də onda tamam başqa bir yaş dövrünü yaşayırdım. Biz ona Mamet deyirdik. O el sənətkarı idi. El şənliklərində tez-tez olurdu bir yerdə. Çox istedadlı və maraqlı musiqiçi idi. Çalışırdı ki, ifa etdiyi əsərlər tamaşçıların zevqini və oxşasın. Amma belə peşəkar səviyyədə onun deməli, yazıları, lint yazıları əfsus olsun ki, cəmi 4-5 əsərdir. O da onun ömrünün son zamanlarına təsadüf eləyir. Bir dəfə o mənim yanıma gəldi, mən artıq studiyada idim, mən Rafiq Babayevlə çalışırdım, artıq 90-cı illərin əvvəllərində. Gəldi, sadəcə çaldı və onda Rafiq müəllim dedi ki, mən ömrümdə çox birinci dəfədir, çox ən düzgün klarnet səsi işidirəm. Və məndən xahiş elədi Məhəmməd və mən də Rafiq müəllimlə danışdım. Və biz onun cəmi 4 ifasını yazdıq studiyada və onlardan ən populyarı sonralar vağzala olan musiqi. O çox populyar oldu və onu Rafiq müəllimdən işlədi və Məhəmmədi çox tanıtdırdı ölkədə və çox populyar edir. Sağlamlığında onun problemlər meydana gəlmişdi. Və artıq əvvəlki kimi o ifa eləmirdi. Amma mən sizə deyim ki, musiqiçilər arasında Məhəmmədin çox böyük nüfuzu var idi. O sözü üzə deməyi bacarırdı. Hər adam bunu deyə bilmir, o gizlədir. Amma bu onu gizlətmirdi və deyirdi. O artıq öz ifası ilə tarixdə qaldı. O qaldı və onun ifaları hələ uzun zaman Azərbaycan mədəniyyətində səslənəcək, Azərbaycan musiqisində səslənəcək. Nə gözəl ki, onun evladı, bu günləri Məhəmmədin evladı Hüseyn, o da atasının bu yolunu davam eləyir və bu günləri cəmiyyətdə qəbul olunmuş və sevilən bir musiqiçidir və hal-hazırda konservatoriyada təhsil alır və düşünürəm ki, atasının musiqi sferasında, musiqi sahəsində əldə etdiyi uğurları oğlu da yenə təkrar eləyəcək və Azərbaycan musiqisinin gözəlliyi, Azərbaycan musiqisinin böyüklüyü daima yaşayacaq. Böyük şərəfdir. Siyavuş müəllim, sağ olsun. Mən Milli Konservatoriyanın tələbəsiyəm. Bu il bakalavrı bitirmişəm və magistra qəbul olmuşam. Magistr pilləsində təhsil alıram. Bunun da səbəbi savadlı bir klarnet ifaçısının ərsəyə gəlməsi uğrunda bir mücadilədir. Siyavuş müəllim, mən ona həmişə Siyavuş əmi demişəm. Çünki o bizə elə bir yaxşılıq eləyib ki. Sizə çox dəstək olub. Atamın Azərbaycanda parlamağının səbəbkarı Siyavuş müəllim Kərimidir. Ömrümüzün sonuna qədər ona borcluyuq. Məhəmmədoğlu soyadını sizcə yetəri qədər daşıya bilirsiniz?
bacardığım qədər daşıram, yetər qədər yox. İfamda qüsurlar olur. Amma çalışıram atamın ifalarından nəyisə ifa eləyəndə ondan yaxşı heç vaxt ola bilməz. Amma ki... Amma yəqin ki, bəhrələnirsiniz. Çox, çox. O vaxt anam məhz demişdi ki, sən vağzanlı atan kimi çalsan, sənə mobil telefon alacaq. Bir ay düz atamın kasetini qoyurdum, üstündən ifa eləyirdim. Qoyurdum, üstündən ifa eləyirdim. O elədiyim ifa bugün mənim ifama öz təsirini göstərir. Və mən vağzalı ifa eləyəndə atam yada düşür. Bir dəfə bir toyda yaxınlaşdılar mənə ki, Məşədim, Əhəmməd var idi klarnet ifadı. Sən ona qulaq asmışsan deyəsən. Heç bilmirdi ki, mən onu oğlayam, təsəvvür eləyim. Öpüb qucaqlayıb mənə ki, mən qulaq asıram bir yaqdan vağzalı deyirəm ki, bunu ancaq Məşədim, Əhəmməd ifa eləyib. Yaşım çox az idi. Mənim atamın xəstələnməyin səbəbi var əslində. 86-cı ildə atamın klarneti uğurlandı, aləti. O vaxtda klarneti tapmaq çətindir. Və mənim atam şəkər xəstəliyi tutdu ondan sonra. Gör nə qədər alətinə dəyər verib o insan sevib sənətkar olub. Peşman olduğum bir dənə peşmançılıq deyəndə ki, kaş bugünkü qazancım o vaxt olardı. Bəlkə də mən atamın həyatını xilas eləyərdim. ...95-ci ildə atama təklif gəldi. Almanyada konsert. Mənim atamın böyrəkləri yəni inkişafdan dayanırdı, şəkərin ana qədər. Bunun müqabilində onu müalicə eləyəcəkdilər, konsertlərin müqabilində. Görün, Allahın işinə baxın ki, artıq oktyabr ayında atam getməli idi konsert verməyə Almanya. Son toyun sentyabrın birində ifa elədi Şuvalan kəndində. Səhətində elə bir problem uyanırdı ki, həkimlər ki, heç ona təyyarə eləmək olmaz. Ata itirmək o qədər çətin idi ki, biz üçün. Anam işləmir və atam dünyasını dəyişir. Atam dünyasını dəyişəndən sonra rəhmətli anamın ayaqları tutulur. Allah rəhmət eləsin. 20 il anam yataq xəstəsi olur. Bunları danışmaq mənə ki, çox çətin əslində. O 20 ildə ki, mənim yataq xəstəsi olan anama qardaşım baxır. O vaxt mən musiqi məktəbində başladım getməyə. Fikrim ancaq tez öyrənib, pul qazanıb, ailəmi dolandırmaq idi. Ki, evə pul gətirim, dolana bilək. Düzdür, kömək eləyən insanlar var idi. Atamın dostlarından da var idi. Xalamın yoldaşı da kömək eləyirdi. Amma ki, nə qədər olsa insan özü qazananda daha rahat olur. Ancaq gözləyirdi ki, sabah bizə pul gətirib verəcəklər və yaxud da rüzgün. Çətinlik, kasıbçılıq, borc, xərc. Atam xəstələnəndən sonra bütün əlimizdə olan pulları müalicəsinə sərf elədik. Çox çətin idi, çox, çox. Qardaşınız Nicat bəyə də müsahibə verib, gəlin onu izləyək. Biz atamıza dəhşətli dərəcədə yaşımızın az olmağına baxmayaraq, ondan çox qorxmuşuq, hörmət eləmişik. Bizim atamız evə gələndə, evə içəri girəndə biz Hüseyin də, mən də biz ayaq üstə dayanırdıq. Baxmayaraq ki, 6 yaşım var idi, amma hər şey gözümün qabağında. Atamın yataqda olmağı... Mənə aparmışlar xalam giləm, bilirdilər ki, bu hadisə baş verəcək də. Mən səhər atam rəhmətə gedəndə mənə gətirdilər palatqanın yanından keçəndə mənim ürəyim getdi palatqanın yanına. Dostları danışırlar ki, biz Məhəmməd rəhmətə getdi, mən onu da bildim. Yəni, o sözlər hələ də mənim qulağımdadır, mən heç vaxt o sözlər mənim qulağımdan gedməyəcək. Mənim atam əslində o vaxt çox məşhur idi, amma biz onu indi dərk edirik ki, Necə məhşur bir insan olub, necə böyük bir sənətkar olub. Biz yaxşı həyat yaşanmışıq da, yəni hər şeyin yaxşısı olub biz üçün. Yəni bizim atamız bizi hər bir şeyin yaxşısını eləyib biz üçün də.
atam təhlükəli musiqiçi olur. Dəhşətli dərəcədə hər bir yəni Azərbaycanda klarnet ifaçılarından heç birinin yəni ürəyi eləmir ki, otursun mənim atamın yanında klarnet ifa eləsin. Kişi xarakterli bir insan olub, yerin bilən olub, yəni sözüm deyən olub, heç kimdən qorxusu olmayıb. Yəni hər yerdə hörmətini saxlayan kişi olub. Yəni biz onunla fəxr eləmişik də o hərəkətlərinə görə. İndi də o xüsusiyyətlər məndə də var, qardaşımda da var. Yəni o xasiyyət, o xüsusiyyətlər bizə keçib. Xüsusilə də atamın xasiyyəti Hüseynə keçib. Hüseyn də yəni baxmır harda oldu, yəni kim oldu, yəni sözün düzün deyəndir də. Onun üçün fərqi yoxdur kimliyindən asılı olmayaraq. Əgər o sözü deməlisə deyəcək. Atamızdan sonra Hüseyin də, mən də biz çox əziyyətlər çəkdik. Elə bir çətinliklər görmüşük, biz onu ki, onu ifadə eləmək olmur və dəhşətli dərəcədə çətinliklərimiz çox olub. Balaca bir evdə yaşamışıq. Elə bir gün olub ki, biz Hüseyin də yemək tapmamışıq yeməyə, əynimizi giyinməyə, yəni nəsə olmayıb, belə bir çətinliklərimiz çox olub. Ondan sonra Hüseyin sağ olsun ki, yenidən bizi yaxşı günlərə qaytardı. Allahın rəhmi gəldi bizə elə bil. O soğan çörəyi deyilən bir şey var, duz çörəyi, soğan çörəyi. Biz onu yemişik. Pulumuz vardı, ailəmiz, anam xəstə. Biz o pulu gedib çörəyi alırdıq və soğanla belə ürəklə yeyirdik. Yəni şükürlər olsun ki, bu var. Həddindən artıq çətin anlar idi. Mənim ayaqqabının altında, hər iki ayaqqabının altında deşik var idi. Mən onun içinə kardon qoyub dərsə gedirdim. İstanırdı, gəlib kardonu dəyişirdim, ayağıma klok keçirdim, üstündən corab giyinib, yenə kardon qoyub dərsə gedirdim. Elə həyat yaşırdı. O günümə də şükür, bu günümə də şükür. Allah verdiyi hər günümüzə şükür olsun. Heyfsiləndiyim bir şey var ki, çox pis olduğum bir şey var ki, atamızı vaxtsız itirmişik. Anamızı da 2 il bundan qabaq dünyasını dəyişdi, amma ki 20 il yataq xəstəsi oldu. Onunla da gedib harasa gəzə bilmədik. Hətta biz məktəbdə oxuyanda valideynlər iclasına getməyə adamımız olmurdu yəni. Bir dənə mən susurdum belə ki, nə deyim mən, kimim gələcək? Susurdum axıra kim belə, içimdə də ki, qan ağlayırdım demək olar ki. Amma bugünkü gün nə qədər dedilər Hüseyin özündən razı falan, vallahi elə deyil. Bir də ki, kimsə mənə söz versin, onu eləməsin, o mənə üçün faciədir. Bir zamanlar işim düşmüşdü ki, bir nəfərə gelmişdim, onun iş yerinə ki, mənə kömək eləsin nəyəsə görə. O da vəzifədə işləyirdi. İşte ola-ola qayıtdı ki, İşte yox, işçilər qayıtdı ki, müəllim yox deyə işte. Dedim, nə vaxt olacaq, bilmirik. Təzdən yenə də getdim. Dedilər, yox, müəllim yoxdur, gəlin görürəm ki, avtomobil oradadır. Ondan sonra daha getmədim. Amma bugün həmin müəllim məndən nəyəsə xahiş eləyir. Bu həyat bu mirang. O müəllim məndən nəyəsə xahiş eləyir. Və mən də onun üçün eşit edə bilərəm. O illərdə evinizə hansı məşhurlar gəlib gedirdi? Hansı ki lazım olanda atanızdan istifadə etdilər, amma sonradan itirib axtarmadılar? Hə, desəm inanmayacaqsınız. Bu mövzuya toxunan insanlardan ən birincisi Elşad Qarayev. Hər bayram öz ailəsini öz avtomobilinə mindirib və avtomobilinin yük yerini ərzaqlarla doldurub bizə gələn insan Elşad Qarayev olub. İllərlə, təsəvvür edin, illərlə Elşad Qarayev olub, bunu unutmaq olmaz. Sonra Faiq familiyasını unutdum. Xəzər instrumental ansamblinin rəhbəri idi, musiqiçi idi. Onların ansambli o vaxtı bizim ailəyə kömək ediblər, maddi. Heç vaxt unutmaram. Uşaq idim mən. Bizdən istifadə edib pul alıb qaytarmayan məşhurlar da olub. Bəs onlar kimlər olub? Onların adını burada açıqlamaq istəmirəm. Amma siz bayaq dediniz ki, mən hər kəsin sözü üzünə deyirəm. Çünki dünyadan köçən insan var aralarında. O da klarnet ifaçısı olub, bu yaxınlarda dünyasını dəyişib. O bizim ailəmizin əli ilə kimdənsə borca pul götürdü və qaytarmadı və borc götürdüyümüz insanın kürəkəni bizim qohumumuz
olmağına baxmayaraq gəlib bizim ailəni incidirdi. Yəni o pulu siz verdiniz. Biz heç verə bilmədik o pulu o vaxtı. Bu adama da zəng vururduq ki, biz onu qaytar, biz o pulu ödəyək. Əfsuslar olsun ki, bizi pis vəziyyətdə qoydular, biz o vaxtı. Anam məcburiyyətdən otağın birini satdı. Hamımız sığışdıq balaca bir evin içində ki, başqa çıxış yolu yoxdur. O insanlara görə pis günlər keçirdi. Onlardan biri də elə müğənni idi. İndi də sağdı, amma heç kimə lazım deyil. Çadını çəkmək istəmirəm. Utanmasın qoy. Bizim şəhər sakinləri arasında sənətkarımız haqqında sorğu apardı. Ürək sözlərini bölüşüblər, gəlin onu izləyək. Allahdan gələn bir klarnet ifaçısı olub Məşədi Məhəmməd. Mən onun ifasını görmüşəm Keşilə qəsəbəsində. Mənim heç bir zaman yadımdan çıxmır. İlahi, belə bir ifa etmək olar. İnsanlar sanki lal dinməz olub onun ifasına baxırdılar. O boyda mağarda, o tək nəyənki Keşilədə, Bakının bir başqa kəndlərində, hətta rayonlarımızda olub. Özdəki belə istədiyimiz kimi dincəlmişik də həmin toylarda. Əlal xüsus bizim xalq mahnılarını elə gözəl ifa eləyirdi ki, nə deyim, belə adam o tükləri biz-biz zırurdu. Bax, belə bir yaradıcı insan idi o. El şənliklərimizin məşhur musiqisi olan Vağzal sədasını kim səsləndirib, bilirsiniz? Vağzal sədasını, el şənliklərimizin məşhur musiqisi olan Vağzal sədasını yəqin ki, Rəşid Beyputov səsləndirərdi. Məşədi Məhəmməd ifa eləyib. Hüseyin atasıdır da deyək, Hüseyin atasıdır. Var neçə Hüseyinin atası, Düzdür, atasını tanımıram, amma Hüseyinin özünü çox bəyənirəm. Çox güman ki, elə atasının yolunu davam eləyir. Məşədi Məhəmməd klarnet ustasını çox gözəl, yəni, efirlərdən tanıyıram. Çox böyük hürmətimiz var ailəlikcə ona. Çünki o vağzalını başqa bir səviyyəyə qaldırdı. Milli bir gimnə çevirdi. Allahdan ona rəhmət diləyirəm. Kəş mən Məşədi Məhəmmədi bu gündə tanıyardım, yaxından olaraq tanıyardım və bəhrənələrdi yolundan, belə deyərdim. Bugünkü gündə mən ancaq ona YouTube-da qulaq asa bilirəm. Təəssüflər olsun, yəni bu həyatda yoxdur. Allah rəhmət eləsin. Bir çox musiqçinin, açıq istədiyim, ərsə gəlməyində Məşədi Məhəmmədin böyük rolu olub. O məktəb olub, ondan öyrəniblər. Elə bir insanı o dövrlərdə televiziyaya dəvət etmirdilər. Bu, ən böyük bir faciə mən deyərdim. Nə qədər ki, vağzalı səsi duyulur, Məşədi Məhəmməd də onun adı da yaşayacaq. İnşallah şadlıq saraylarımızdan həmişə vağzalı sədası gəlsin. Sağ olsunlar müsahibə verilənlər. Atam haqqında belə gözəl fikirlər səsləndirdilər. Hətta biri deyir ki, Hüseyinin atası. Mən Məşədi Məhəmmədin oğluyam. Qoy mənə elə tanısınlar. Vağzalı klarnetin açardı. Bəli. Əgər bir klarnet ifaçısının nə boyda musiqiçi olmağını bilmək istəyirsinizsə, birinci qoy vağzalı ifa eləsin və onu dinləyin. Ən yaxşı ifaçısı Məşədi Məhəmməd olub. Bir toy danışmağa gəlmişdilər bizim qapımıza. Toy Mərdəkanda idi. Bəyin dadı Bəhruzu idi, səhv eləmirəmsə. Mən istəyirəm, sən ifa eləyəsən toyunda, filan günü mənim toyumdur, atam qayıtdı ki, yox, qardaş. Mənim həmin günü toy götürmüşəm. Heç cür alınmır həmin günü gəlmi. Yanında gələndi ki, o maşından kartıçıqa deyirdilər o vaxtı. İndi də bəzi toylarda elə verirlər dəvətnaməni. Ağqara belə dəvətnamə olurdu. Dedi ki, o dəvətnamələri gətir. Gətirdi, bütün dəvətnamələri bir-bir cırdı bizdə. Həmin bəy. Toyun vaxtını dəyişdi. Dedi ki, sən nə vaxt boşsansa, dinən gedirəm dəvətnamə vurdurmağa. Atam getdiyi qapıya da ayağının altında qurban kəsirdilər. Sənətə böyük hörmət vardı. Amma ki, əfsuslar olsun ki, bugün musiqiyə qeyri-ciddi yanaşan insanlar da var. Zövqləri körləyən, zövqləri öldürən. Teymür Əmrəfi də öbür söz işlətmişdi ki, onlar cinayətkardırlardır. Onlar insanların zövqünü öldürürlər. Haqq ədalət bərqərar olar inşallah. Məhəmməd bəyin öz ananıza, sizə olan münasibətini görmüsünüz və siz atanız qədər ideal ata, ideal həyat yoldaşı ola bildiniz? Mən atam qədər musiqiçi də olmasam, atamdan gözəl həyat yoldaşı və atayam. Mən vaxtımın çox hissəsini ailəmə, evladlarıma ayırıram.
Amma atam həyatının çox hissəsini dostlarla ayırıb. Ha, dostlarla. Hə. Onu ancaq dostları ilə, yəni çox müddət vaxt keçirdib, ailə ilə yox. Sizcə dəyərdir? Amma mən də tam fərqlidir. Mən daha çox ailəmə vaxt ayırıb. Vaxt ayırırsın. Ailəmlə, ailəmə diqqət eləməyi çox sevirəm. İnsan bəzən ona sadiq həyat yoldaşının qədrini bilmir. Gedir o xoşbəxtliyi kənarda axtarmaq istəyir. Hansı ki, bu sənin evin içində var. Ona dəyər ver. Ona xoşbəxt ol. Xəyanət eləmək üçün vaxt. Kişi öz evladına, öz ailəsinə daha çox dəyər verməlidir. Dəyər verməyib qarşılıq gözləməksə, bu isə düzgün deyil. Ailənizə dəyər verin. Öz xanımınıza, evladlarınıza, böyüklərdən üzr istəyirəm. Ola bilər bu sözümü hansısa bir saytlar yazsın. Altından siz yazarsınız ki, sən niyə, mən niyə? Ona görə ki, həyat qısadır. Nə bilmək olar ki, mən sabah olacağım, bu həyatda olmayacağım. Nə bilə bilərəm ki, mən buradan çıxandan sonra mən həyatda olacağım və olmayacağım. Allah eləməsin, hər şey yaxşı olacaq. Ailəmizə daha çox vaxt ayıraq. Əzizlərimizə daha çox vaxt ayıraq. Təbii ki, fikirlərinizlə razıyam. O vaxtı atam bazarlığa gedib, meyvə alınırdısa və yaxud da hər hansı birinə salınırdısa, onun yaxşı hissəsini atam üçün ayrılırdı. Mən bugünkü gün anamın o addımını o qədər alqışlayıram ki, sən nə gözəl həyat yoldaşı olmuşsan, sən nə gözəl qadın olmuşsan, sən nə gözəl insan olmuşsan ki, birinci mənim atamı düşünmüşsən. Bir də ki, o vaxtki zamanı ilə indiki zamanı eyni deyil. Bugün hər insanı evvə bıraxa bilmərsən. Yenə də gedib çıxırıq atama, Məşədi Məhəmmədə. Nə qədər dostu var idi? Nə qədəri qaldı? Nə qədəsi qaldı? Dünyasını dəyişəndən sonra kimlər qaldı? 1000 nəfərdən qaldı 3 nəfər. Bu arada Qulam Mirzə Mirzəyevin adını səsləndirmək istəyirəm burada. Klarnet ifaçısı, gözəl sənətkarımız. Mənim müəllimim olub, atam dünyasını dəyişəndən sonra atamla sıx dost olmayan bir insan mənim əlimdən tutub və mənə rəqsləri öyrədib ki, mən gedim pul qazana bilim, ailəmizi dolandıra bilim. Qulam Mirzə Mirzəyev və Respublikanın xalq artisti çox hörmətli Ənvər Sadıqov. Belə yeri gəlmişkən elə xalq artisti Ənvər Sadıqovun müsahibəsi var, izləyək. Sinal musiqiyə ilk addımlarımda böyük bir rol olmuşdur Məhəmmədən, çünki bizim evimizə gəldi atamın təkidi ilə və bu əlbəttə bir tarixi hadisə idi, mənim hər zaman gözümün qabağındadır. Ona görə yaxşı mənada böyük bir rol olmuşdur, yəni boynumuzda haqqı var. O da oradan əsil köhnə kişilərdən idi. Belə bir söz var, o qınından çıxıb qınını bəyənməyənlər, bəzən biz biraz güya daha çox mədəni olmaq üçün yəni, toylarımıza hətta el şənliyi deyirik, toy sözündən çəkinmək istəyirik. Biz bu toylarda bir yerdə ifa edəndə bizim üçün, bilirsiniz, hər nokta, hər barmaq o vuruluşuna qədər o hər zaman can qoyurdu. Onun hərəkətlərindən tutmuş ifasına qədər hər bir şey nümunə idi. Çalışırdı ki, dinləyicini yormasın. Yəni, eyni melizmatikadan istifadə etmirdi. Dinləyici məcbur olurdu, onu təzdən ondan istəsin ki, o bayaq filan ifa edirsiniz, onu olar bir də ifa edirsiniz, biz necə, yəni doyuzdurmurdu dinləyicini. Onunla xeyli, xeyli toylar, xeyli tədbirlər çalmışıq. Bu da mənim elə bir ki, yaradıcılığımda mənə olan bir qənimətdir. Onun müəyyən girəgüzar etdiyi müəyyən amillər var idi. Ən parlaq dövrü idi, yəni Məşədi Məhəmmədin yəni yaradıcılığında ən parlaq dövrü idi və bu dövrdə o nə işlər görə bilərdisə, o işlərin heç biri demək olar ki, görülmədi. Yenə də əlbəttə ki, o umurdu, hiss edirdi ki, həyat qısadır, çünki özü bilirdi ki, hiss edirmiş ki, yəni onun nə problemləri var. Ona görə də tez istəyirmiş ki, nəsə yazsın, eləsin ki, qalsın. Gec-gec zəng eləyəndə və yaxud da gəlib çıxmayanda nədir, deyirdi ki, hə, 40-ıma gələrsən. Dedim, əşşə, Allah eləməsin zaten. Hə, belə şey deyirdi, o iynələmək sözləri var idi. Həmişə arzu edirdim ki, toyumda Vağzalını Məhəmməd ifa eləsin. Nəinki Vağzalını, ümumiyyətlə, yəni artıq bizim toyumuzda elə bir ki, iştirak edə bilmirdi, artıq o
yataqdaydı. Yani böyle bir vəziyyət idi. Mən getdim deydim ona, halallıq aldım. Ağır anlardı. Danışıram biraz çətinləşir. Yəni vağzalı ifa etməsi üçün mən başqa bir sənətkarlar gördüm. Yəni klarnet ifaçısı dəvət etmədim. Mən peşmanam ki, vaxtıkən biraz yaş fərqimiz var idi. Mən tam dərk etmirdim. Məsələn, imkanım olaydı bugün onunla gözəl bir ifalar bir yerdə yaza bilərdim. Düşünürəm ki, başqa nələrsə etmək olardı ki, onu biraz daha çox yaşatmaq üçün. Belə musiqiçilər 100 ildə bir dəfə gələr gəlməz. Yəni Allah qəniyyən rəhmət eləsin. Gülsən xoşbəxt insandır ki, onun ucur valideynləri olub. Çox düzdür, əziyyət çox çəkib. Özü də əziyyət çəkib, valideynləri də əziyyət çəkib. Yəni, o çox tez başladı ifa eləməyə. Yadıma gəlir ki, biz hələ bir yerdə ifa eləyəndə də o balaca olarkən gəlirdi, yanımızda otururdu. Əlbəttə ki, indi mən də bacardığımdan həmişə ona dəstək olmağa hazıram. Mən bilməzdim ki, bu verilişə bu qədər salacaq. Ənvər Sadıqov mənim üçün əvəz olunmaz sənətkar və əvəz olunmaz insanlardan biridir. Hətta hərdən deyirəm ki, Ənvər müəllim tez-tez zəyinə şeydə, səsinizi eşidəndə şad olurum. Allah ona can sağlığı versin, o bizim o instrumental ifaçılardan qürurudur. Ənvər instrumental ifaçılarının yenidən hörmətə mindirən bir insanlardan, sənətkarlardan biridir. Nə gözəldir, baxın, insan öz atası haqqında belə gözəl söz eşitmək hər oğula qismət olmur. Əməkdaşlarımız Məşədi Məhəmmədin məzarını ziyarət eləyir. Siz mənə bura ağlamağa çağırmışsınız, yoxsa atam haqqında verilişi hazırlamaq? Vallahi çox pis olur amma mənə. Gəlin izləyək.
bu atamın məzardaşı ikinci dəfə düzəlib. Birinci məzardaşı bundan da böyük bir məzardaşıydı. Onu aşırtdılar. Bilinmədi kim elədi. Şübhələndiyiniz kimlərsə oldu? Valla bir elə bir insan yox idi ki bizə. Yəni düşmənsiz insan yoxdu. Təbii ki. Amma ki mən bilirəm ki mənim indiki düşmənlərim o vaxtdan çoxdur. O vaxtı mən təzə başlamışdım. Paxıllığını çəkənlər, istəməyən insanlar. Onun da səbəbi yenə deyirəm ki hansısa sözü anında deməyimdir. Biz sosial şəbəkədə bəzi araşdırmalar apardı. Sizin haqqınızda bir çox rəyləri gözdən keçirdi və orada ən çox faiz çoxluğu ilə bu rəylər daha çox üstünlüyü təşkil edirdi. Yazılmışlar ki, Hüseyn yaxşı sənətkardır, amma atası kimi sadə insan deyil. Valla, əvvəl ki Hüseyn var idi ki, o yoxdur. O da nədir? Hamıya inanmıram. Kasıbın da toyuna gedirəm. Bir qəpi pul almıram, bilirəm ki, doğrudan da bu kasıbdırsa, bunun ehtiyacı varsa, bu məni sevirsə, bunun arzusu olub ki, Hüseyn onun toyunda ifa eləsin, amma imkanı yoxdur. Mən onun toyunu qeyib pulsuz ifa eləyəm, hətta pul da yazdırıb atıram ora ki, Allah xoşbəxt eləsin. Bundan artıq mən neyiniyim? Hamın getdi, bazara gedirəm, hamının orada bazara gəlib piraşki falan yedirlər, ondan orada deyanıb yiyirəm, başqa nə sad əli eləyim? Mən bir dənə maraqlı deyə, mən necə davranım insana ki, mənə etsinlər sadədir. Nə bilim, valla, bir o qədər də pis insan deyiləm. Siz bir açıqlama etmişdiniz ki, klarinet ifaçılarının ulduzu mənəm. Bəlkə də bu sözünüzdən sonra o fikirlər qaynaqlanıb. Bir aparıcı mənə təqdim eləyəndə ki, bir nömrəli klarinet ifaçısı, mən həmişə itirazımı bildirmişəm. Demişəm, mən bir nömrəli klarinet ifaçısı deyiləm. Mən yaxşı... Popülər klarinet ifaçısıyam, bəli. Son zamanlar düzdür. Hər efeyə çıxmıram, hər verilişə çıxmıram, hər ora gələn müğənni ilə çıxmıram, seçim edirəm. Bu da ki, bir çox məsələlər var ki, ondan bağlıdır. Ulduz məsələsində gələndə isə, nə bilim, bu arada artıq da heç bir şey demək istəyirəm, görəm ki, yaxşı qəbul edə bilirlər. Çox gözəl ifa edirsiniz və sevilirsiniz. İnsan da qabağa getdikcə onun ayağından çəkənlər, paxıllığını çəkənlər, qısqananlar çox olur. Deyir ki, insanla birinci gələk qohumlar fəxr eləsin. Qohumlar onu başlasınlar alqışlamağa. Baxsın, qonşu başlasın. Qonşuya baxsın, elə aləm başlasın. Hər şey qohumlardan gəlir. İnsanın yaxşılığını istəməyən birinci qohumdan çıxır. Bu yaxınlarda bir qohumumun toyudur, mən ifa eləm. Əmim nəvəsinin toyudur. İlk olaraq valideynlər rəqs edir. Mən də ifa eləm, görəm ki, heç kəs durmaq istəmir. Hamı baxır, oturublar belə, müşahidə edirəm. Başqa toylarda görəm ki, qohumlar hamı durur belə, sevinç hisslərini bildirirlər rəqslərinə. Saxladım musiqini, mikrofonu götürdüm özümün aslanlayaraq. Dedim ki, yas olmağın gözləsiz ki, gəlib ağlayasınız, durun oynayın da. Lazımlı, lazımsız qohum yığışıb gəlirlər, boş-boş ağlayırlar. Yeməyə gələndə də ağlamaq yaddan çıxır, yiyib doyub çıxıb gedirlər. Buna görə yaşayırsınız, insanın sevincinə sevinin, insanın xoş günündə əl qaldırın oynayın da. Mən öləndən sonra mən siz neyinirəm ki? Atam öləndən sonra kimlər qaldı ki? Siz də qalasınız. Mən məşhurlardan incimirəm. Kimsə mənim uğuruma sevinməsə. Onlar olduğu kimi qəbul eləmiş. Normal bir şeydir. Onlar mənə yad insanlardır. Mən öz yaxınımdan inciyə bilərəm. Mən öz qohumuma pis ola bilərəm ki, Afaq xanım Bəşir qızı bizim qohumdur. Çox yaxın da qohumdur. Əmimin yoldaşı, rəhmətli Rəfiqə xala, Afaq xanımın demək olar ki, anası olub. O böyüdüb, saxlayıb, eyni həyətdə yaşamışıq. Mən onu görəndə, Qürur üstü keçirdirəm. Qohumlarıma deyirəm ki, deyir sizə Afaq, o bilsiz Azərbaycanın sərvəti deyək. Afaq hanım hegemon bir aktrisadır. O bizim üçün qohumsuz deyən onu belə... Adi yana. Adi. O bizitmə onu görəndə o qədər sevinirəm ki. Nonsa uşaqlıqdan yanında böyümüşəm. Gözümü açandan görmüşəm. Afaq xala deyirəm ona. İnsan əlində olan həmişə o xoşbəxtliyin qədrin bilmirək. Qohumların mənə pis olmağı, mənə üçün onların xəyanətkər kimi qəbul edilənmə olar. Onlar mənə xəyanət edilər artıq.
Əməkdaşlarımız atanızın obrazını yaradıb. Verilişimizin adəti üzrə indi mistik otağa keçməliyik. Başqa birisinin obrazında atamı görmək istəmirəm. Sonuncu dəfədə necə görmüşəmsə xatirimdə qoy elə də qalsın. Mənim atam bənzərsiz musiqiçi və bənzərsiz bir insan olub mənim üçün. Belə atayla ömrümün sonuna qədər fəxr eləyəcəm. Yaxşı ki, Məşəd Məhəmməd mənim atım olub. Yaxşı ki, mən o burada sənətkarın oğluyam. Heç bir fəxri ada layiq görülməsə də, Azərbaycan nə qədər varsa, Azərbaycan musiqisi nə qədər varsa, Məşədi Məhəmməd də o qədər olacaq. Allah sizdən razı olsun ki, sənətkarları yad edirsiniz. Baxıram verilişinizə, belə verilişi heç vaxt dayandırmayın. Çox hörmətli televiziya rəhbərləri. Çünki belə verilişlər çox azdır. Demək olar ki, yoxdur. Bu qədər. Minnətdaram sizə. Amansız xəstəliklə mübarizə aparsa da, cəmi 40 yaşında acı taleyinə təslim oldu. Ölümündən 28 il ötməyinə baxmayaraq, bugün də Məşədi Məhəmməd onu sevənlərinin qəlbində əbədi olaraq yaşayır.